Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəyliq, Yerlicə, Yuxarı Ayrım və Laçın rayonunun Hsadınlar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeləri, sentyabrın 10-u gündüz saatlarından bu gün səhər saatlarınadək Ermənistan silahlı qüvələrinin Basarkəçər rayonunun Yuxarı Şorca, Aşağı Şorca, Zərkənd və Gorus rayonunun Xəznəvar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən fasilələrlə müxtəlif çaplı atıcı silahlardan atəşi tutulub. Bölmələrimizin adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub.